Qarabağın azad olunmasına gəlincə isə Qarabağın ətraf rayonları Şuşa başda olmaqla işğaldan azad olundu. Ancaq bu tam qələbə deyil. Buna tam qələbə deyənlər məlumatsız insanlardır. Müharibə oldu, amma biz ermənilərin status tələb etdikləri, Azərbaycandan ayırmaq istədikləri torpaqları, münaqişəni başlatdıqları Xankəndini azad edə bilmədik. Bu barədə Kanal 13-ə müsahibəsində Müsavat Partiyası Başkan Muavini 44 günlük vətən müharibəsi iştirakçısı Ehtiyatda olan zabit Fərəc Kərimli bildirdi. Onun fikrincə, Rus ordusunun zəmanəti ilə Xankəndi, Xocalı, Xocavənd, Ağdərə və digər ərazilər ermənilərin nəzarətində qaldı. Çox məyus edici haldır ki, bu torpaqlarda erməni separatçılarının bayrağı dalğalanır və Azərbaycandan başqa, Azərbaycan dövlət rəhbərliyindən başqa Xankəndiyə Rusiyadan, Ermənistandan, xaricdən kim istəsə gəlib gedə bilir deyə əlavə etdi Fərəc Kərimli. Qarabağda hazırda Şuşa və bir neçə ərazi xaric əksər kəndlər bizim nəzarətimizdə deyil. Yəni, bu halda biz Qarabağı azad etmişik deyə bilərikmi? Məncə onu deyim ki, həqiqətən də Ermənistanın aqressiyası ilə, Azərbaycanın təxribata çəkməsi ilə başladı bu müharibələr. Bunun sübutu da ki, Polat Həşimovun Ermənistan tərəfinə atılan raket nəticəsində şəhid olması ilə və başqa Polat Həşimovla birlikdə İlqar Mirzəyev və başqa hərbçilərimizin şəhid olması ilə başladı. Çünki heç həmin hadisə Qarabağda aktiv döyüş bölgəsində də baş vermədi, Tovuzda baş verdi. Təmas xəttində. Ermənistan-Azərbaycan sərhəddində baş verdi bu hadisə. Bu, böyük bir təxribat idi Azərbaycana qarşı. Qarabağın azad olunmasına gəlincə isə, düzdür, ətraf rayonları azad olundu Şuşa başda olmaqla. Ancaq bu tam qələbə deyil. Buna tam qələbə deyənlər belə yumuşaq desək məlumatsız insanlardır. Çünki bu münaqişə necə başlayıbdır? Ermənilər bu münaqişəni Xankəndidən, Xocalıdan başlayıbdır. Ağdərədən başlayıbdır. Xocavənddən kəndlərindən başlayıbdır. Ermənilər bu rayonlara status tələb ediblər özləri üçün. Burada bir respublika qurmaq istəyiblər özləri üçün. Hal-hazırda müharibə oldu, uğurlu əməliyyatlarımız oldu, xeyirli torpaqlarımız azad oldu. Amma ermənilərin bu status tələb etdiyi, Azərbaycandan ayırmaq istədiyi torpaqları biz azad edə bilmədik. Buna imkan verilmədi. Üstə gəldi, gətirib Rus ordusunu yerləşdirdilər ora. Artıq, mən deyərdim ki, ermənilər tarixdəki ən rahat vaxtlarını yaşayırlar. Niyə deyirəm bu sözü? Çünki ermənilər bu əraziləri iddia edirdilər və əvvəldə bunları öz düz Rusiyanın dəstəyi ilə müdafiə edib qorumağa çalışırdılar. İndi faktiki olaraq Rus ordusu bu əraziləri müdafiə edir. Biz hansısa bir əməliyyat keçirmək istəsək falan, biz Rus ordusu ilə qarşılaşacaq. Ermənistanın tarixdəki ən yaxşı vəziyyətidir da bu. Biz erməni ilə üz-üzə qalsaq, ermənilərə qarşı əməliyyat keçirsək, indi də heç kimi şübhəsi yoxdur ki, biz azad edə bilərik həmin ərazilərdə. Ancaq Rusun elə bir ki, qarantiyası altında o ərazilər ermənilərin nəzarətində qaldı. Hal-hazırda, məsələn, bizim üçün çox məyus edici haldır ki, Xankəndidə, Ağdərədə, Xocalıda ermənilərin separatçıların bayrağı dalğalanır. Orada, nə bilim, yeni qəsəbələr tikirlər, mətbuatdan da hamı bunu görür. Nə bilim, ora kim istəyir Azərbaycandan başqa, Azərbaycan dövlət rəhbərliyindən başqa kim istəyir xaricdən gəlir gedir, Ermənistandan gəlir gedir, Rusiyadan gəlir gedir. Məsələn, İrandan görürsünüz ki, dayanmadan ora yüklər daşınırdı, amma Azərbaycanın ora heç bir nəzarəti yoxdur. Əvvəl Ermənistan, Qarabağın münaqişəsi başlayanda Laçın ərazisində ermənilərin keçən yüklərinə falan əngəl eləmək olmaq olurdu. Çünki Azərbaycanlılar var idi orada, Azərbaycanın təzə yaranan silahlı ordusu var idi. Amma indi o 5 kilometr müəyyən edilibdi, o yol boyu da Rusiyanın nəzarəti var. Azərbaycan ordusu, Azərbaycanlılar ərazini keçəndə, həftən səhv eləmirəmsə, cüt günlər Azərbaycanlılar keçir və Rusiyanın nəzarəti altında Laçının bu başından o başına keçmək üçün sən gözləməlisən, Ruslar sən kolonlara düzüb Laçının o başına keçirməlidir. Hətta
Sən o 5 kilometrlik ərazidən nələr keçirir, biz nəzarət edə bilmirik ona. Sadəcə təxmin edirik də nələr keçirir ermənilərə yardım məqsədilə. Ona görə buna tam qələbə demək olmaz. Azərbaycanın suverenliyi hələ təmin edilməyibdir və daha da çətin vəziyyətə düşmüşük.